Bu gün 7-ci günün adventislərinin Doevəndə Azərbaycanə əsir düşmüş. Ermənistanın Gümrü şəhərinin Adventis kilsəsinin pastoru Hovsep Sakyan Araratoviçlə görüş keçirilib. Tədbirdə əvvəlcə Bakıdakı və Gəncədəki 7-ci günün adventisləri icmalarının pastorları Elşən Cabarovla Elşən Səmədov dəvət ediblər. Tuamerov ismindən sonra çıxış edən Elşən Cabbarov bildirib ki, əsrlər boyu baş verən müharibələr Allahın müharibə istəmədiyini göstərir. O hər zaman sülhün tərəfindədir. Çünki Allah insanların həmişə sülh içində olmasını istəyir və insanların həlak olmasını istəmir. Biz insanları sülhə çağırırıq. Müqəddəs kitabda Allah həmişə bu barədədir. Biz yalnız sülh sayəsində xoşbəxt yaşaya bilərik. Elşən Cabbarov deyib. Daha sonra Hovsep Sakyan Araratoviçdə çıxış edərək 2011-ci ildən Allah verdi deyilən yerdə xidmətə başladığını, sonra Gömrü şəhərində 7-ci günün Adventislərinin icmasında pastor kimi xidmətini davam etdirdiyini deyib. Mən Allahın sözünü danışan insan kimi həmişə şey istəmişəm ki, Erməni və Azərbaycan xalqları sülh içində yaşasınlar. Bu gün biz Allahın çağırışını eşitdik və o istəyir ki, biz sülhlə yaşayaq. Allah müharibə istəmir. Allah insanlığı, eləcə də Azərbaycan və Erməni xalqlarını ona görə yaratdı ki, hamımız sülh və əminəmanlıq içində yaşayaq. Mən çox şadam ki, Allah möcizə nəticəsində həyatımı saxladı və mən indi burdayam. Hərbi komissarlıqdan zəng edəndə mən dini inancıma görə müharibə tərəfdarı olmadığımı, əlimə silah götürüb heç kəsi öldürə bilməyəcəyimi dedim. Çünki Allahın 10 əmrindən altıncısında deyilir ki, öldürmə Lakin onlar dedilər ki, bunun heç bir əhəmiyyəti yoxdur, sən orada olmalısan. Mən cəfəyə getdim və dedim ki, heç kəsi öldürməyəcəm. Mənə imkan yaratsaydılar, vuruşmaq əvəzinə arxa cəfədə xospitalda xəstələrə yardım göstərərdim. Lakin bizimkilər buna imkan vermədilər. Mən cəfəyə yollansam da, əlimə silah götürüb vuruşmadım. Biz Qubadlıda olanda heç bir saat keçmədi ki, mermilər partlamağa başladı. Mən sağ ayağımdan qalpa yarasaldım. Məni xospitala köçürmək istərdilər, lakin biz yolu olanda yenidən mermi partladı. Və maşınımız qəzaya düşdü. Yanındakıların hamısı öldü. Bircə mən sağ qaldım. Allah məni saxladı və mənə yeni bir imkan verdi. Bu gün burada olmağıma görə Allah'a təşəkkür edirəm və bir insan kimi Azərbaycan və Ermənistan xalqlarını sülhə çağırıram. Mən Allah'a yenidən yaşamaq imkanı verdiyi üçün minnətdaram. Ermənistan sərlərinə də çağırış edəm. Pastor hazırda saxlanma şəraitinə də toxunub Mən bir inanclı insan kimi həm vətənlərimə müraciət edirəm ki, silahı yerə qoysunlar, vuruşmasınlar, çünki onlar başqalarının torpağında vuruşurlar. Mənimlə 60 insan var idi. Əminliklə deyə bilərəm ki, onlar da döyüşmək istəmirdilər. Mən yaralananda bu tsümüyum oynaqdan çıxdı. Məni əsir götürəndə bura gətirib hospitala göndərdilər və ayağımı yerinə saldılar. Buna görə minnətdaram. Burada məni paltar və yeməklə təmin etdilər. Hər şey qaydasındadır və buna görə hər kəsə təşəkkür edirəm. Statın sonu. Ermənin patriarxı İkinci Qareyqinin müharibə çağırışlarını da qəbul etmədiyini diqqətə çatdıran Hovsep Sakyan bunun dinə zidd doğruluğunu deyib. Pastor Həmşinin orada olduğu zaman Azərbaycan tərəfindən hər hansı bir kilsənin bombalanmasının və ya atəşə tutulmasının şahidi olmadığında vurğulub.